Sorun. Mən adım İlgizər, mən sound dizayn kursuda okuyman. Özü əvvəl sound çəp zötələşi xəttə qıdırqanman, köp qıdırqanman. İnternetdə not apalmayan mən. İyi bir də o vaxtı sound dizayn deyən kurs yeçirdə olan. İyi hazırda Data Learning Center'da sound dizayn açıldı da Instagram'ında görüb qaldım. Şundan ki, bir yerə gəlişə qərar etdim. Uqtucum zor, müamiləsi yaxşı. Plus, həmə bilən xamilyon deyim boladı desəm boladı. Əli musika yaratqanımız yox. Hazır bir qoşuqnı, məsələn, internetdən bir MP3 alıb, prilajeniyaya taşab, şunu bitlarını bir-bir rəzbirət etmişsiniz. Dərs cərəyanda köpüncə özünə ətkən proyektlarını niçik tərzə etkəni, kasyon alışda etkəni şuxaqda bizlər üçün təbərədir. Ştobu bu düşüm, şunu xatalarını etməsdikimizdə, yabamızın onlanam zor etişimizdə haqlıdır. Data da xadı muzika sound dizaynından kursudan taşqarı Python kursudan qatlaşamam, birinci ayım, ucu tamam buldu. Əgər sound dizayn və Python'ı tamamlasam, datanı başqa kurslarına ilacı olsa qatlaşamam. Gələcəkdə iyi məqsədim, Angliya Cambridge Universitetiyə kiriş. Əgər Cambridge Universitetiyə kirsəm, məndə köpürək vazmojuslar payda boladı. Naprimer, mən IT soxəsədə işləb, köpürək pul tapıb biləmən. Köp yerlərini görəmən, Angliyanı şaxarlarına aylanıb biləmən, adamlar bilən danışıb biləmən. Gələcəkdə yəni videobloqlı yola qoyacaqmən, ştobu, naprimer, qana barsam, dəyiz, Məqu həm yerinə çürsəm boladı, ideyə fayda boladı. Azı kanalım adı Panda Vlogs deyib. Adını yarattım, həməsini internetdən görüb, həməsini taq etdim. Prosta video çürüş qaldım. Hazırqı birinci çürcək videom, birinci vlog, nazvaniyası, первый vlog, как проходит день в Узбекистане.